Hər kəsə salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xalq artisti Aygün Kazımova öz sosial media hesabında paylaşdığı yeni fotoları ilə diqqət cəlb edib. Aygün Kazımovanın yeni foto görüntülərini sizlərə təqdim edirik. Buyurun, izləyin. Kanalımıza abunə olub dəstək olmağı unutmayın. Yeni paylaşımlardan xəbərdar olmaq üçün kanalımızı izləmədə qalın. Sağ olun, salamat qalın.